Noyabrın 28-də Ağcabədi də səfərdə olarkən dövlət başçısı Silahlı Qüvvələrin ali başkomandanı İlham Əliyev rayon da yeni inşa olunan Nsayı hərbi istanının açılışında iştirak etdi. Müdafiə naziri Zakir Həsanov prezident İlham Əliyevə hərbi istanə barədə məlumat verdi. Burada qərargah binası, əsgər yataxxanaları, yeməkxana kompleksi, tibb məntəqəsi və digər binalar inşa olunub. Prezident İlham Əliyev hərbi istanının əsgər yataxxanasında oldu. Əsgər yataxxanaları müasirliyi ilə diqqəti cəlb edir. Prezident ali başkomandan İlham Əliyev və interaktiv təlim mərkəz mübarədə məlumat verildi. Bildirildi ki, burada şəxsi heyətin sinif şəraitində atəş qabiliyyətinin artırılması təlimləri keçirilir. Sonra dövlət başçısı hərbi istanenin yeməkxanasında oldu, hərbi qulluqçuların qidalanma şəraiti ilə maraqlandı.